Mən Ayda xanım haqqında danışmaq istəyirəm. Ötən gün danışdıq, ağladıq. İstəyirəm xatırlatma təqdim eləyək, ondan sonra Ayda xanımla söhbətimizi davam etdirək. O Xankəndi ağrısı ilə yaşayır. Xankəndindən didərgin düşən bir anadır. Xocalı faciəsi ilə ürəyi yaralı bir anadan söhbət gedir. Bu vəziyyət pis olan vaxtı biz Xankəndindən Xocalıya gəlmişik. Xocalı hadisəsi vaxtı uşaqlarımın atası qalıb orada, nə ölüsünə, nə dirisindən heç bir xəbər yoxdur. Hümbətov Talış İskəndər oğlu, qaçqınlıq gecəsindəki onu görənlər olub, o yarı yoldan qayıdıb geri. Ki mən gedirəm, it bağda qalıbdır, o iti açan boşluyam, bağda qalar, ac qalar. Siz yoldaşınızı, deməli bir ay qabaq görmüşdünüz, ne? Bəli, bəlkə də biz oradan çıxmasaq, bəlkə mən balalarıma da heysat olmazdı. Ölüm Allah əmirdir. Peki ben öz yerimde kalsam ve hiçbir şey olmazdı. Bakı'ya gelenden sonra iki evladım rəhmətə gedibdi. Biri 14 yaşında, biri 18 yaşında. 5 ildən çoxdur ki, balalarımı qəbrin üstə gedə bilmirəm. Qılçalarım pis vəziyyətdədir, yeriyə bilmirəm. Elə istəyərəm ki, ayaqlarım yaxşı olsun. Balalarımı qəbrin üstə gedib, qohlarla danışım. Bak bugünkü bu ağrıları yaşayırsınız. Bu Xocalının faciəsidir mi? Balalarınızın acılarıdır mı? Evinizden, eşinizden didərgin düşməyiniz, cavanlığınızın vurduğu zərbə bugünləri özün göstərir bu fəsadlar. Əli yanın, ayağı yalın, ondan sonra çıxdınız, hər bir şeyinizi məsəlçə itirdiniz, sonra da evlat dağı. Bak bunlardır mı? Yoxsa xəstəlikdir mi bu? Desem ki, mən o hadisələr olandan sonra mən heç yana getməmişəm. Çox dəhşət evə qapandım. Ondan sonra hələ uşaqlarımın qəbrinin üstünü götürdüməmişdim. Gedib qəbr sandıqda yatırdım torpağın üstündəki. Onlar söyüq yerdə yatır, mən də yatırım. Telefonlarımız susmur. Qaynar xət inanın ki, dağılır. Çünki Xocalı soyqurumunu hamınız xatırlayırsınız. Amma o soyqurumu yaşayanlar çox gözəl bilirlər. Və bu acını çəkənlər Ayda anamızın dərdini daha yaxşı bilirlər. Çünki Ayda anamız Xocalıda çıxanda onun həyat yoldaşı gedirmiş. Qayıdır da ki, it zəncirdə qalıb. Zəncirdə qalıb. Amma görün insanda mərhəmətə bax. Öt canın oda atır iti azad eləmək üçün. Və ondan sonra o Ayda xanımın həyat yoldaşından bir xəbər gəlmir. Və ondan sonra Ayda xanım bir evladını itirir. Onun arasından 3 il keçməmiş yenə də bir evladını itirir. Bu ananın görün nə boyda dərdi var, nə qədər acısı var. Burada nə qədər analar var. Allah heç bir anaya evlad acısı yaşatmasın. Bu ailə tarmar oldu. Mən istəyirəm ki, Ayda xanımın özündən eşidək. Bir də o günlərə qayıdaq, Ayda xanım.
Çünkü yaralı kadının yaşanmış ağrısı, acısı var. Öz dilinden eşitsek daha yaxşı olar. Ürhan Əli, kurban olum sizə. Nə danışım? Budur 32 ildir bu sözləri təkrar-təkrar danışıram da, xatırlayıram da. Elə gecəm, elə günüzüm olmur ki, mən o keçmişimi xatırlamayam, balalarımı xatırlamayam. İndi xan kəndi alınıbdır, şəhidlərimizə rəhmət, qazilərimizə Allah can sağlığı versin. Prezidentimizin ömrü uzun olsun, xan kəndimizə alınıbdır. Ola bilər bir ilə, iki ilə o yerlərə qayıdaq. Ayda xanım. Mən o yerdən tək çıxmamışdım axı. Mən sizə bir söz deyim. Ki mən ora tək gedəm, tək qayıdım. Bir dənə sizə aid olan bir şey deyim. Bax, varlığı yoxluğu bilinməyən, hətta məzarı belə olmayan həyat yoldaşınızı necə xatırlayırsınız? Heç yuxularınıza gəlirmi? Neçə dəfə yuxuma girib İlham mənim? Bax, yuxularda heç sizdən danışır. Əgər danışırsa, nə deyir sizə? Yox, bax, bir dəfə elə bir çətin vəziyyətdə idim ki, Ağcavətdə idim. Qızımıdır, nəvəmidir. Ac bir kərpiş bir evdə yatmışdıq. Bəlkə də bunu çağırıb deyə də bilərlər. Çörəyimiz yox idi, tutun yetişən vaxtları idi. Uşağı tutu qırıram, suyunu sıxıram, nəvəmə içirdirəm. Qızımla mən acından dayana bilmirik. Gün ortadı, dedim qızım, uşaq yatmışkən biz də yataq. Yatdım, yuxuda gördüm ki, əlində bir dəstə gül gülə-gülə gəlir. Deyirəm, bu gülü neynirəm, biz acından ölürük. Dedi, gəl, gedək, oturaq bir yemək yeyilən yerdə, yemək yeyə. Dedi, mən istəmirəm, uşaqlar evdə acıdır. Bu yuxunu görürəm. Bax, Allahımıza ayyatdır. Elə yuxunu, nə bilim, az gördüm, çox gördüm. Gördüm, yuxuda nə səddaq-qadaq döyülür. Durdum ayaq üstə, bismillah, bismillah. Pəncərdən bilə pərdə bağırdı, ax pərdəni bilə çəkdim. Gördüm, dəmir darvazanın ayağı altından bu qədər bilə yuxarıdır. Adam ayaqları görkür. Tez çağırdım, aynazı, aynazı. Aynazı, dur gör kim, dedim, amma mənim heyim yoxdur, sən get ginə. Acdıqdan heyiniz yoxdur. Acdıqdan heyimiz yox idi. Can bacı, can. Getdim, gördüm ki, baldızımın qızıdır, baldızımın yeznəsidir, qohum, əqrəbə. Maşından o vaxtı, bu biri vardı uzun avtobuzu var, biri vardı kəsmə avtobuzu. Aha. Ondan darvazadan o tərəfə saxlayır, darvaza qoymur. Bunları görəndə huşumu itirdim, yıxıldım, girdilər içəri. Öpüşmək, görüşmək, nəysə nəzakəti getdilər, gördülər. Yerə, nə bilim, palas salında yastıq qoyuldu. Rəhmətlik yoldaşımın orada şəkili yox idi. Nəzakəti qoydular ortalığa. Ağladı ki, ayda qurbanlıqda qurban kəsib paylayan, hər bir evladına qurban kəsən, kimsəsizlərin əlindən tutan bir atanın evladı indi bir kərpiş evdə acından nəvəsi, balası can verir. Həqiqətən İlham müəllim çox gözəl insanıdır. Hər bir insana əl tutan bir insan olubdur. Hər bir insana. Heylə bir kişinin evladı. İndi acından, o mənim yuxuma girəndə Allah həmişə mə gör günən ki, biz acından ucaq inanırsan, hər şey gətmişdilər. Sonra nəzikəti durquzdular, ağlaşmadan sonra bir qonum qonşu töküldü ki, burada kim ölübdü? Axı, salamatçılığı idi burada. Gəldilər, nə, nəzikəti qoyub ortalığa. Bax, su töksən burada istəkanla, o vazının altında dayanardı. O qədər ilə acıdıqdan əziyyət çəkmişdik ki. Getdilər mağazına, aldılar, gətdilər. Ondan sonra nə bilim, yəni o mənim yuxularıma girəndə Allah mənim elə bir urzimi verir. Nəzakət xanım, bəs evladlarınızı itirəndə həyat yoldaşınız yuxunuza gəldimi? Bəlkə o böyük oğlum biraz dəcəli idi, balacan. O qədər ağıllı uşağıdır İlham müəllim. Və yerdən bir sap çözdə tapsa onu gətirirdi ki, ana görəyən bu kimindir? Qoy bir yerə bəlkə qaytarıb istəyən olar verərik. Bəlkə də o bilsəydi ki, o balacam heylə rəhmətə gedib, bəlkə də bağrı partlayıb ölərdi, bəlkə də onun ruhuna ayan oldu. Nə bilim, necə özüm-özümə sual verib, özüm-özümün sualımı cavablandırıram. Nə qədər sual verib cavab verirəmsə, sualıma cavab tapa bilmirəm, qurban olum sizə. Çox çətin, çətinliklər çəkmişəm.
çox əzab çəkmişəm. Kaşı gələ deyirəm. Bir köl dibində, nə bilim, bir çadırda olaydım. Hamba ölənlərim ölməyəydi, hamısı yanımda olaydı. Aclığa da, susuzluğa da, çılpaqlığa da, hər bir şeyə hazır idim. Hamba heç birisinə bir şey olmayaydı. Ayda xan, hərdən qapı döyüləndə elə hiss edirsinizmi ki, balalarınız gələcək və yaxud da həyat yoldaşınızla bir xəbər gələcək? 91-də, 92-ci ildə ölənlər, o ölülərinki, meyitlərinki sümüyü tapılır. Deyirəm, bir gün bəlkə o da tapılar, onun da qəbri olar, o da bastırılar. Biz də bir məzar üstə gedib, onun oturub danışıb, onun ruhu, nə bilim. Deyir, çox bir təsirli bir ağrıdır. Bir ana iki evlad itirsin və ərinin də varlığın, yoxluğun bilmir. İki evladının da qəbrin üstünə gedmir. Bəlkə də bu ana öz-özünə həmişə deyir ki, əzizim balabanı, asta çal balabanı, hamının balası gəldi, bəs Ayda xanımın balaları hanı? Arzu xanım, buyurun, anasız hər biriniz, qadınsız, atasız, qadın düşüncəsi, qadın həssaslığı fərqli olur. Buyurun. Bəli, mən də anaya səbir diləyirəm. Çox çətindir, bəli, mən özüm də anayam. Və mən bilirəm ki, mən şəhid qazi ailələri ilə çalışıram. Və bu son günlərdə, xanım düz buyurdu, o sümüklərdən DNK analizləri ilə artıq bir neçə şəhidimizi tapıblar, gətiriblər. İndi də elə mən məzarlıqdan gəldim, bura Fəxri Xiyabanda dəfn etdilər. Və düşünürəm ki, sizin də yoldaşınızın inşallah ki, tapılacaq məzarı olacaq və siz də gedib orada o məzarın üstündə dayanıb yoldaşınızla doyunca danışacaqsınız. Evladlarınızın məzarına inşallah ki, sağalarsınız, sağlamlığınıza qovuşarsınız, gedərsiniz. Mən də sizinlə bir yerdə gedərəm inşallah. İnşallah. Məzarı ziyarət eləyərik balalarımızın. İnşallah ki, tapılar. Mən sizə ancaq səbir diləyirəm. Amin. Və bugün mən bilirəm ki, sizlər nələr yaşamışsınız. Çünki mən çox zamanlar danışıram və eşidirəm nələr danışırlar. Yəni, dəhşət. İnşallah ki, ağla gəlməz. İnşallah, bəli, ağla gəlməz işlər başlarına gəlib. Yəni, və bu sizin psixologiyanızda. Mən bilirəm ki, siz onları hər dəfə danışdıqca, hər dəfə yenilənir, hər dəfə yenidən yaşayırsınız onları. Allahdan sizə səbir diləyirəm, can sağlığı arzu edirəm. İnşallah, mən də hər zaman sizi inənəm, sizin yanınızdayam. Bilirsiniz ki, mən də Qarabağlıyam, Ağdamlıyam. Biz də bilirsiniz ki, Xocalının hamısı Ağdama gəlibdir. Həmin gecəni ən çox əziyyət çəkən, ən çox mənim atam da həmin vaxt orada meyitləri gecə ilə tabutları, meyitləri, hər şeydən hamısını yaşamışıq. Düzdür, balaca olmuşam, amma heç vaxt yadımdan çıxmaz. Və həmin stresləri yaşayan, həmin fəlakəti yaşayan analar, bacılar, qardaşlar, indi biz onların amma gedəndə uşaqlarına su verirdik. Bu bizim ürəyimizdir, bu da onların ürəyi. Ən pis, ən pis şeydir ki, gözün yolda qalsın, bilmirsən nə ölüb, nə qalıb, nə məzarı var. Ən pis. Ən ağır, ən çətin olan budur. İtkin düşmək, bilmirsiniz düşmən deyək. Onlar düşmən mərd olar. Onlar düşməndən də əzazil bir adamlardılar. Onlar adam canlı, məxluqdurlar. İz onlar haqqında danışmaq. İlham bəy, xanım qeyd, üzr. Buyurun, buyurun. Fikrimi bir bitirim. Deməli, ana deyir ki, məzara da gedə bilmir oğlanların məzarına. Oğlanlarınız orada nəsə bir xəstəlikmi, nəsə bir travmamı almışdılar. Nədən rəhmətə getmişdilər? Mən keçən veriliş olmamışam. Mən çox maraqlıdır. 14 yaşında uşaq... Biri tutağacından yıxılıb rəhmətə gedib. Balaca oğlu. Balaca oğlu. Mən o sualı vermək istəyirəm. Avtomobil qəzasında. İlham bəy, həmən sualı vermək istəyirəm ki, xanım verdi. Siz niyə gedə bilmirsiniz ki, qəbri üstə? Haradadır məzarlar? Ayaqları tutmur. Yeriyə bilmir. Bir Mövsüm ağanı ziyarətinə bastırılıb hər ikisi.
ora getmək üçün elə bir günə ki, bir 65 də bir 80 metr o qəbrə getmək lazımdır. Ayaqla getməlisiniz. Düz deyir. Pilləkənlər yoxdur. Belə daşlarla getmək orada, lazımdır. Orada əl arabası və yaxud da başqa şərait yoxdur. Belə bir yer yoxdur ki, ya qoluma girsinlər, mən hə ora elə bir çətin bir yerlərdir ki, birisi çətin dar bir yerlərdir, gedə bilmir. İnanın Ayda xanım, gəlin bilirik. Üzr istəyirəm, reklamlara keçək. Ondan sonra bu söhbəti davam etdir. Çünki xalqımız da gözləyir Ayda xanımdan açıqlama. Bir çare tapılacaq inşallah. Gəlin reklamlara keçək, sonra studiyaya qayıdaq.